Salam əziz 4-cülər, 4-cü Dördüncü sinif Namazov çalışmalar kitabından izahlara davam edirik və özümüz saat, dəqiqə. İlk öncə 1 saatın, 1 sutkanın, 1 dəqiqənin çevirmələrini bilməliyik. Bilməliyik ki, 1 sutka və yaxud da 1 gün adlana bilər ki, 24 saat. Yəni bir gün bir sut kadı ki bu 24 saata bərabərdir. 1 saat 60 dəqiqədir və ya 3600 saniyə etmiş olacaq. Bəs 1 dəqiqə 1 dəqiqə də 60 saniyəyə bərabər olar. Yəni bu ə, Zaman vahidlərinin çevrilmələrini rahat şəkildə bilməliyik. Bildikdən sonra, yəni bizə bir həftə, yəni bir həftənin də neçə gün olduğunu bilməliyik. Bir həftə 7 gündür və yaxud da 7 sutka götürə bilərik. 1 ay 30, 31, yəni 1 ay 30 31 və ya fevral ayında 29 28 ola bilər. Bunları bilməliyik. Yəni hər ayın neçə gün olduğunu. Yanvar ayı Yanvar yazıram, 31 gündür. Fevral 28 və ya 29 gündür. Bunu deyim ki, fevral hansı Ələ hansı illərdə fevral 29 olur? Sualı bir çox uzun, yəni belə deyəsə qaranlıq qalı, tapmaqda çətinlik çəkirsiniz. Necə taparsınız bunu? Bunu bilməlisiniz ki, əgər ki həmin ilin Həmin ildə hələ də olsun. 4-ə bölünürsə, yəni həmin ilin son 2 rəqəminə fikir verisiniz. Son 2 rəqəmi 4-ə bölünən ədəddirsə. Məsələn də ki 2008. 08-dir 2008-in. 08 yəni 8 demək. 8 4-ə bölünürmü? Bəli, bölünür. Deməli nə olacaq? Həmin il 29 olub fevral ayı. Bunu yaddan çıxartmayasınız. E və sonu 2 sıfırla qutarsa, yəni məsələn də ki 1900-cü il və yaxud da 2000-ci il Yəni sona 2 dənə sıfırdırsa, bu 4-ə bölünən ədəddir və nə olacaq? Həmin il fevral ayı 29 ol. Bunu yaxşıca yaddağınızda saxlayın. Fevral sonra gəlir mart. 31 gündür. Aprel ap yazıram, biləsiz ki, aprel 30 gündür. May 31 gündür. Daha sonra iyun 30 gündür. İyul 31 gündür. Avqust Avqı yazıram bilirsiniz. 31 gündür. Sentyabr Sen 30 gündür. Oktyabr Okt yazıram bilirsiniz. 31 gündür. Noyabr 30 gündür. Dekabr Dek Bu da 31 gün olmuş olur. Bunları bildik. Bir il 365 və ya 366 olur. Nə vaxt 366 olur? Fevral 29 olarsa. Bu qısaca məlumatlardır. Yəni bir əsr 100 ildir. Bir qərinə 33 ildir. Ee bir ildə 4 fəsil var, bir ildə 12 ay var. Bunları da şifay olaraq məlumat verim sizə. 2 iradan ibarətdir. Yəni hal-hazırda biz bizim İranın 2022-ci ilində yaşayırıq, bir də bizim ərədən öncəki era olub. Onları artıq gələcəkdə bilməli olduğunuz zamanlardır ki, buna görə tarixi keçərkən daha ətraflı məlumat ala bilərsiz. Bunlar haqqında qısaca məlumat verdim. Yəni mütləqdir ki, bu yazdıklarımı biləsiniz. Və sonda dedişlərim vardı ki, bir il neçə aydır, yəni Əsas qaydaları yazdım, digərlərinə də haqqında məlumat vermiş oldum. Keçək indi çalışmalara. İlk çalışma birdən başlayırıq. Görək birdə nə yazır. Çalışmaya keçməzdən öncədə sizdən bir xahişim var ki, bəyənin və şərh edin. Şərh niyə lazımdır? Bəyənmək niyə lazımdır? Dəstək olursunuz. Mən sadə baxışsa bəzən biri yazır ki, "Müəllim, falan səhifəni izah eləyin." Axı baxışsa yoxdur. Bircə sizin istədiyinizlə olmur. Hamı istəməlidir və hamının istəməsi üçün siz bəyənməlisiniz və şərh yazmalısınız ki, hamı görsün. Hamı görsün, yəni ətrafınızdakıların görməsi üçün mütləq bəyən, bəyənib şərh yazmalısınız. Paylaşmalısınız. Paylaşarsınızsa, mən baxış sayının çox olduğunu gördükcə izahların davamını gələcək. Birdə nə yazır? Yazır ki, saniyə ilə ifadə edin. Birincisi 14 dəqiqədir. Biz dedik ki, 1 dəqiqə 60 saniyədir. Onda 14-ü 60-a vurarıq. Nəcə eləmiş olacaq? 840 saniyə etmiş olacaq. Mən də hesablamada diqqətli olub, bəlkə də mən səhv hesabladım. Daha sonra 28 dəqiqə. 20-ni niyəyirik? 60, 28-i 60-a vurarıq. 20-ni vursaq yerəcək 1200, 8-i də vuranda yerəcək 480. 1200 + 480 = 1680 saniyə. Digərlərində özünüz artıq hər birini birin də yazın. 5 dəqiqə 12 saniyə. 5-i vuraram 60-a, eləyəcək neçə? 300, o da 12 elədi 312. 312 saniyə. Gördünüzsünüz, siz yazarsınız. 2 dənə yazır. Yazır dəqiqə ilə ifadə edin. <laughs> dəqiqə ilə ifadə edəyərik. 3 saat 12 dəqiqə. 1 saat neçə dəqiqədir? 60. 3 saat 180. O da 12 192. 192 dəqiqə. 1 saat 12 dəqiqə. 1 saat neçə dəqiqədir? 60. O da 12 72. 72 dəqiqə. 2400 saniyə. Tamam. Bu saniyəni nə edərik? kördəki saatı yazdı. Burda indi 3 saat 2 dəqiqə neçə saniyədir? 1 saat neçə saniyədir? 3600. 3600-ü 3-ə vursaq yerəcək 1080. 10800 eləmir, 1080 10 eləyir. 10800 eləmir. 3000. 10 10800. 10800 10800-də 10 10 2 dəqiqədə 60 saniyədir ə 120 saniyədir. 10800 10920. 10920 saniyə etmiş olacaq. Yenidə diqqətlən. Yəni 3 saat, 1 saat 3600. 3600-i vurduq 3-ə elədi 10800. Üzərinə də 120 dəqiqə, 120 saniyə, 2 dəqiqəni gəlmiş olsaq, əlbəttə ki 10920 eləyəcək. Tamam. 24 e, 2400 saniyəyə qədər. 2400-ü 60-a bölmüş olarıq. 60-a böləndə sıfırı sildik. 246-ya böləndə elə isə 40 70 olacaq. Deməli 40 dəqiqədən ibarət oldu. Daha sonra 3 saat 540 saniya, neçə dəqiqədir? 3 saat əlbəttə 1 * 2 180 dəqiqədir. 540 saniyə nə qədər? 540-ı bölərik. Bu deyiz 9. Yəni 60-a bölərik. Bu deyiz 9 dəqiqə. Məli, 180 9 dəqiqə. Mən 189 dəqiqə 70 olacaq. Bu qədər. Keçiriş növbəti çalışma 3-ə. Yazır ki, saatla ifadə edin. 300 dəqiqə. Bir daha deyirəm, özünüz ilk öncə hesablayırsınız, daha sonra baxasınız. Bir də hesablamada mən sifahi hesablayıram. Ola bilər ki, hansısa hesablamanı dəqiq hesablayıb bilməyim. Yəni ay bu müəllim falan şey səhv elədiz, siz heç nə bilmirsiz. E, yə tamam bilmirəm, siz deyən olsun. Yəni təşəkkür siz çox biləsiniz. Amma diqqətli olun. Mən şifahi hesablayıram. Şifahi hesablama zamanı gən götürüm burada bir hesablayım, 1 saat, bir xeyir də vaxt keçmiş olacaq ki, ona görə də şifahi hesablayıram və hesablama zamanı hansısa bir səhv ola bilər. Və bəzən də texniki səhv olur. Yazır ki, saat də ifadə edin. 300 dəqiqə, 1 saat neçə dəqiqədir? 60dir. Yəni hər 60 dəqiqə 1 saat. Onda 300-ün içində neçə 60 varsa o qədər saatdır. 3 360-a bölərək bu deyəcək 5. Deməli 5 saat. 5 sutka, 1 sutka necə saatdır? 24. 5 sutka nə? 120. Əla. 14 saat 120 dəqiqə. 14 saat elə 14 saatdır. Bəs 120 dəqiqə nə qədər? 120 dəqiqədə hər 60 dəqiqə 1 saatdır. 60-a böl 2 saatdır. Deməli 16 saat etmiş olacaq. 28800 dəqiqə 28800-i 28800 bölərik 60-a. Sonda sıfırı sildik, sildik orada. 28 60-a bölünəcək. 4 dəfə 4 qalır 48 8 dəfə 0 da gətirdik 4ü 80 saat 70 olacaq Bu qədər 4-ə 4 də nə yazacağıq saat və dəqiqə ilə ifadə edin. Artıq bunları siz özünüz yaxşı bilərsiz. Hansı böyükdür? Yəni çalışma 4-ü saxlamayım. Bəzilərdiyi üçün niyə saxlayım? Sonra burda hamsı çalışmalardı, belə deyim, misallardı. Saat və dəqiqə ilə ifadə edin. 684 dəqiqə. 684 dəqiqəni yəni, saata çevirmək istisə 60-a bölmüş olarız. 684-ün içində neçə 60 var? Yəni bu eləcək 11. Yəni 660. 660-dan 80 684-dən 660 çıxsa yəni, 24. Deməli, olacaq 11 saat. Yəni belə deyildə, burada yazım ham yer 684-ü bölərik neçiyə? 60-a. Mən bu cür bölürəm ki, indi e, sizə göstərirəm bu cür hesablayırsınız. 68 60-a 1 dəfə. 1 dəfə 60-ın 60. 8 qaldı, 4-ü gətiririk. 84 də 1 dəfə bölünəcək. 60, yerdə qaldı 24. Bax bu 24 qalıq dəqiqəni göstərir. Bu da saatı göstərmiş oldu. Və 11 saat 24 dəqiqə olmuş olacaq. 24 dəqiqə. 3 saat 20 e, 220 dəqiqə 3 saatı bilirik, normaldır. 220 dəqiqənin içində neçə dəqiqə var? 60-a bölərik. 60-a bölsək 3 saat, burada 40 dəqiqə qalmış olacaq. O 3 saatın üzərinə 3 saatı gəlsəcə 6 saat. Mən bir də e, elektron saatdan görə göstərmiş olub 40 dəqiqə 70 oldu. Necə oldu müəllim? 3 saatı əvvəlcədən bilirdik, bunu qoyduq qırağa 220-ni. Böldük 60-a. 0 getdi, getdi burdan da. 22 6-nı isə də bölünəcək. Müəllim 3 dəfə bölünmüş olur. 3 dəfə 6-nın nə şey edəcək? 18. 18 etdi. Deyil. Tamam. 3 dəfə 6 18 çıxdıq burada. Nə qalmış olacaq? 0-ı gələcək silməyə idiç. Çünki sonda dəqiqələr qalacaqsa bu qalıq qalacaq. 60-ı niyə vururuq? 60 qalsın burada. 3 50 180 çıxdıq burdan qaldı 40 dəqiqə istəyir. Deməli 3:40 bölünmür, qalıq qaldı. Deməli 3 saat 40 dəqiqə. O 3 saatda bura gələndə 6 saat eləyəcək. Bir də 40 dəqiqə oldu 6 saat 40 dəqiqə. 882 dəqiqə. 882-ni bölürük 60. 882-ni bölürük 60-a. 88 60-a bölünəcək 1 dəfə. 60. Qaldı nə isə 28. 28-in yanına 2-ni də gətirmiş olsaq 282. 282 60-a istədə bölünür 4 dəfə bölünür. 4 dəfə 60-ı nədir 240. Birdə nə qaldı? 42 qalmış oldu. Deməli 14 saat 42 dəqiqə itmiş olacaq. 14 saat 42 dəqiqə. 2 saat 280 dəqiqəni də özünüz çevirə bilərsiz. 280 dəqiqəni artıq bilirsiniz 280 dəqiqə eləyəcək 4 saat 40 dəqiqə. O da nə isə bunu da yazaq da 6 saat 40 dəqiqə. 5-də yazırıq ki, hansı böyükdür? 3 dəqiqə 18 saniyə yaxud 218 saniyə hamsin eyni e, zaman vahidinə gətirmək, eyni e, kəmiyyətə gətiririk. Ya saniyəyə, ya dəqiqəyə. Onca dəqiqəyə gətirə bilmədiyimizə görə saatə gətirərik ki, 3, dəqiq, e, 3 dəqiqə 18 saniyə 3 dəqiqə 180 saniyədir ki, o da 18 + neçə 198. 198. 198 bura, burada 210, hansı böyükdür? Əlbəttə ki, 218. İçdə yazır ki, 12 dəqiqə 12 saniyə yaxud 725 saniyə. 12 dəqiqə nə qədərdir? 12-ni 6-ya vursaq yəcə 70-yə yəni 720 saniyə, o da 12 saniyə. Yəni 732. 732 buradır. Bu 732. Burda isə 725 hansı böyükdür? Əlbəttə ki, 12 dəqiqə 12 saniyə daha böyük olmuş olacaq. 3-də yazır ki, 1 saat 3 dəqiqə yaxud 72 dəqiqə. 1 saat 60 dəqiqədir, o da 3 dəqiqə ədəd 63 dəqiqə. Burada 72 dəqiqə 70 dəqiqə böyükdür. 3 saat 43 dəqiqə 180, o da 43 elədi 123, 123. Burada isə 120-dir. Əlbəttə ki 120 is böyük olmuş olacaq. 6-ya baxırıq. Yazın ki boş xanalara uyğun ədədləri yazın. 1/3 saat neçə dəqiqədir? 1 saat neçə dəqiqədir? 1 saat, yəni 1 saatin tamamı deyil. Əgər saat tamam olarsa, onu artıq hissələrə, bu hissələrə saati bölüb hissələrə. Hissələrə bölüb isə deməli saati biz dəqiqəyə çeviririk, ki, saatdan kiçik olan ə, kəmiyyətə çevirərik. Yəni nədir? Dəqiqəyə çevirərik. 1 saat neçə dəqiqədir? 1 saat daha öncədə dedik ki, 60 dəqiqədir. Və bu 60-ın 1/3-i nədir? 60 bölərək 3-ə birə vurmuş olarsınız ki, bu da bərabərdir. Neçə 70 olar? 20 dəqiqə. Deməli, buru nə oldu? 20 dəqiqə. Daha sonra ikidə yazı 4 də 3 saat. 4 də 3 saat, yəni 60-ı 4-ə bölüb 3-ə vuraraq da 45 eləmiş olacaq. 5 də 2 saat. Yəni ki, 60-ı yəni 5-ə bölüb 2-yə vuraraq. 5-ə bölsək 12, 2-yə bölsək 24. Artıq bu qayda ilə getmiş olarsınız. Mən birini yazım, digərlərini şərh edirəm. 3 də 2 saat, 60-ı 3-ə bölərik, 2-yə vurmuş olarıq ki, bu deyicək 40 dəqiqə. 2-yə bölsək 20 20-də 2-yə vuraraq 40 təyin. İhtiyaclı ki, əməlləri yerinə yetirin. 12 saat 48 dəqiqə + 9 saat 14 dəqiqə. Yazırıq, alt-alta yazaq. 12 saat 48 dəqiqəni elektron saat kimi göstərsək 12:48 göstərərik. Qəbulum tamam, heç alt-alta yazmıx. 9 saat 14 dəqiqə isə 9 saat 14 dəqiqə gəlmiş oluruq. Saatın üzərinə saatı, dəqiqənin üstünə dəqiqə gəlir. 12 üzərinə 9 gələcəyə 21 48 * 14 = necə? 62. Deməli 60 21 62 necə olur? Olmur. 62-ni artıq 60 tamamlandı, onu saatı çevirərik. Verərik saatın üzərinə. Deməli 60-ı burdan çıxarıq. Yerdə qaldı 2 dəqiqə. O 60 dəqiqə də 1 saatdır 21-in üzərinə gələrək olacaq necə? 22 saat 2 dəqiqə. Deməli oldu nə? 22 saat 2 dəqiqə. alt alta hesablaşırdıq. Yəni ki, bu da alt alta yazıb eyni şəkildə hesablayırıq. 16 saat 15 dəqiqə - 12 saat 43 dəqiqə. Yazırıq: 16 saat 15 dəqiqə - 12 saat 43 dəqiqə. 16-nı uza çıxa bilərik saat böyük. Amma 15-dən 43 çıxa bilmədiyimizə görə 16 saatdan 1 saatı dəqiqəyə çevirib dəqiqənin üzərinə gələrək Yəni ki 60 dəqiqə 15-in üzərinə eləcək 70. Burda qalacaq 15 saat 75 dəqiqə çıxılsın 12 saat 43 dəqiqə. Burda da bərabər 15-dən 12 çıxanda qalacaq 3 saat. 75-dən 43 çıxanda eləcək 32. 32. Deməli 3 saat 32 dəqiqə. Bunu artıq siz yazarsınız. 3 dəqiqə. 23 saat 12 dəqiqə çıxılsın 17 saat 48 dəqiqə. Yenə yazırıq. 23 12 - 17 48. 23-dən 17 çıxıb amma 12-dən 48 çıxa bilmədi. O 23-dən 1 saatı çevir. dəqiqəyə çevirib, dəqiqəyə verək. Qaza 22 dəqiqə. Bu 60 dəqiqə 12-si 72 dəqiqə olacaq çıxılsın 17 dəqiqə 48 17 saat 48 dəqiqə 22-dən 17 çıxar qalacaq 5 saat 72-dən də 48 çıxmış olsaq olacaq 24 dəqiqə Növbəti 4 4-dən yazırıq 9 saat 16 dəqiqə yazırıq 9 16 + 13 56 9:13-də edəcək. 22 56-nı 16-ya böləndə 72 dəqiqə. Da bərabərdir. 60-a bölsək, burada 12 qalmış olacaq. O 1 saatı 23-ün sənədiyəsi edəcək. 23 12 Bu qədər. 8-də nə yazır? Yazır ki, bərabərliklərdən x-i tapın. Tamam. X-i tapmalıyıq. X burada birinci sində nədir? çıxlandı. Çıxlanı tapmaq üçün azalandan fərqi çıxırıq. 4 saat 25 dəqiqə. 4 saat 25 dəqiqə nə qədərdir? Biz 4 saat edirik. 4-də 3 saat. 4-də 3 saat 25 dəqiqə. 1 saat 60 dəqiqə. 4-də 3 saat nə qədərdir? 45 dəqiqə. Yəni yazırıq 4 saat 4-də 3 saata. 4-də 3 saat bərabərdir 60-ı 4-ə bölüb 3-ə vururuq bərabərli 45 dəqiqə. Burada da 25 dəqiqə var. O zaman 2:45 dəqiqə + 25 dəqiqə = 70 dəqiqə. Artıq azalanı tapdıq. Yəni bura azalanın yerinə 70 dəqiqə yazmış ola. Bəs fərq nədir? 3:2 saat 12 dəqiqə. 3:2 də saat nə qədərdir? 3:2 saat. Bərabərdir 60-ı bölərik 3-ə, vurarıq 2-yə = 40 dəqiqə. 12 dəqiqədə ayırıcı var. 40-ın üzərinə 12 də gəlsəş bərabər də nə şey eləcək? 52 dəqiqə. Deməli 3 də 2 saat 12 dəqiqə 52 dəqiqə bərabərdir. Və yerinə qoymuş olsaq 45 dəqiqə burada yazırıq 52 dəqiqədə bura yazmış olsaq o zaman o olacaq 45 dəqiqə nədir? Sürəsən. 72 70 70 dəqiqə. 70 dəqiqə bura, 52 dəqiqə də bura. O zaman deyicə 70 - x = 52. Buradan da x də = 70-52-ni çıxmış olarıq. x = 18. Bu qədər. 70 hə, düzə hesablamada diqqətli olaq. Növbətinə baxırıq. Fransirim, Mesirim, Sirək. Artıq digərlərini siz özünüz həll edə bilərsiniz, amma hər ehtimala qarşı mən yazım ki, üstüncündə qaranlıq qalacaq, nə isə olmasın. Bəlkə də cavabları arxada var. Bir çoxunuz cavbdan istifadə edib hesabınızı yoxlayarsınız, amma tam dəqiqliklə yoxlamaq üçün izləməyiniz lazımdır. Bir də sizdən istəyim odur ki, bəyənin, paylaşın daha çox şərh, daha çox e, bir nöqtə belə qoysanız bəs eləmiş olacaq. İçində yazılır ki, x - 6 da 5 saat 18 dəqiqə bərabərdir 12 də 1 saat 24 dəqiqə. X burada azalandır. Azalanı tapmaq üçün fərqin üzərinə çıxlanı gəlmiş olur. Amma fərq 6 da 5 saat 18 dəqiqə nəyə bərabərdir? 6 da 5 saat bərabərdir 60 bölünsün 6 vurulsun 5 bərabərdir 50 dəqiqə. Deməli 50 dəqiqə o 6.5 saatdır, bu da 18 dəqiqə bərabərdir idi 68 dəqiqə. Bunu bildikcə 68 bura yazaq, yaddan da çıxmasın. 12-də 1 saat 24 dəqiqə, 12-də 1 saat nəyə bərabərdir? 12-də 1 saat bərabərdir. 60 bölünsün 12 vurulsun 1 bərabərdir 5 dəqiqə. Valla, deməli burada da 5 dəqiqə olduğunu tapdıq. Və deyir ki, x çıxılsın 60 yox, 5 dəqiqə, bir də 24 dəqiqə də vardı. Bir dəqiqə 24 dəqiqəyə gəlmədi üstünə. 5 dəqiqə + 24 = 29 dəqiqə. Burada 5 dəqiqə yox, 29 dəqiqə bu 4-ü yaddan çıxartmayaq. Deməli deyirik x - 68. Bunu 68-dir. bərabərdi 29-a. 29-a. Burdan da x = 29-la 68-in cəmi, yəni 68-in üzərinə 29 və ya ota 29-un üstə 68 yar alış. Burdan da x bərabər olacaq 97-yə. 97. Nə dəqiqə. X-in yerində nə olacaq? Onu tapmışam. E, 97. 3-ünsündə nə yazır? Yazır ki, 12:05 saat 16 dəqiqə + x = 6:05 saat 54 dəqiqə. Bunu qısaca yazıram. 12:05 saat 12-ni böl 5-ə vurarıq. Bu da bərabərdir 25. 25-in üzərinə 16 gələrik. Mən bunu yerinə yazıram burada. Hesablayıram. 25-in üzərinə 16 gəlir 41. 6.5 saat 54 dəqiqə, 6.5 saat 50 dəqiqə edir. O da 54 dəqiqə 104 dəqiqə. Deməli e, 41 + x = 104. Bu misalı bu tənliyi həll edirsiniz. İkincisində x e, + 12.1 saat 36 dəqiqə. 12.1 -də saat nəyə bərabərdir? Onu yazırıq. 12.1 yəni yazırıq x + 12.1 5 dəqiqə gedir. O da 36 + 41. Bu da 41 oldu. 1/3 saat 48 dəqiqə. 1/3 20 eləyir. Eee, yəni 20 dəqiqə eləyir. O da 48 60 8 bərabərdir 68. Bu qədər. Yəni bu iki tənliyi də həll eləsəz birinci və ikinci olacaq. Növbəti video izahlarda görüşənə qədər çox sağ olun. Təşəkkürlər.